Mənim adım Riyaddır. Riyad. Və bura mənim dünyamdır. Mən bugün sizə öz hekayəmi danışacağım. Riyad. Amma bu təkcə mənim yox. Dünyada mənim kimi fərqli olan hər bir insan hekayəsidir. Riyad. Mən dünyaya gələndə bütün valideynlər kimi mənim də valideynlərim sevinirdi. Amma onlar hələ çəkəcək əziyyətlərdən xəbərsiz idilər. Əlbəttə ki, biz xəbərsiz idik. Övladımız dünyaya gəldi. Bütün valideynlər kimi çox sevinirdi. Evə gətirdi. Bir yaş, yarım, iki yaşında gördük ki, nəsə başqa uşaqlardan çox-çox fərqlənir. Adına cavab vermir. Göz kontaktı yoxdur, bir nöqtəyə baxır. Biz dərhal həkimə apardıq. Uzun müddətdən sonra həkim diaqnoz qoydu, autizm diaqnozu qoydu. Bu evə dedi ki, yəni danışmayacaq. Yəni biz oğlunu evə apardım, amma barışmadım. Həkimin sözünü barışa bilmədim. Dedim, nəsə etməliyəm ki, mənim oğlum danışsın. Həmin gün anam mənim sevimli maşınımı əlimdən aldı. Yadımdadır. Axşama qədər o maşını mənə vermədi. Mən sonu başa düşmürdüm. Çox təəccüblənmişdim. Axı o bilirdi ki, mən o maşını necə çox sevirəm. Anamı anlamırdım. İlk dəfə idi ki, o mənimlə belə davranırdı. Mən təəccübdən daha çox qorxu hissi keçirirdim. Anam da mənimlə hamı kimi davranmağa başlamışdı. Hətta düşünmüşdüm ki, bəlkə mənim nə istədiyimi anlamır. O ki, sözsüz bilirdi mənim ürəyimdən keçəni. İndi ona nə olmuşdu? Çox sonralar anamı anladım. O mənim danışmağımı istəyirmiş. Maşın. Autizm uşaqlar öz xüsusiyyətlərinə görə qeyri-adi uşaqlar sayılır və düşünülür ki, bu gələcəyin dahiləridir və gələcəyin qeyri-adi uşaqlardır, hansı ki, bugünkü dövrdə yaşayırlar. Qeyri-adi xüsusiyyətlərindən məhz diqqətimizi çəkən onların özünə qapanmaqlı olması, konkret olaraq təkrarlayıcı hərəkətlərə meyilli olması və bu uşaqlar stereotipik hərəkətləri var. İnsanlarla göz kontaktı qurmağı sevmirlər, izləməyi bacarmırlar və bu uşaqlar digər uşaqlarla sadəcə olaraq adi yaxında duraraq oyunlar oynayırlar, yəni emosional bağlar quraraq müəyyən bir oyunlar oynaya bilmirlər və əsas xüsusiyyətləri sırf ondan ibarətdir ki, onlarda qavramada problemlər olur, nitqdə problemlər olur və həmin uşaqlar sosial adaptasiyada çox ciddi sorunlar yaşayırlar, hansı ki, onların cəmiyyət adaptasiyasına mane olur. Autizm uşaqlar davamlı olaraq, məsələn, əşyaların fırlanmağından zövq alırlar, hər hansı bir qoxu onları diskomfort edir həddindən artıq. Bizə adi gələn səslər onlar üçün çox qıcıqlandırıcı, güclü bir qıcıqlandırıcı səslər olmaqdadır. Fiziki təması sevmirlər, məhz ona görə ki, onlar yəni insanların onlara yaxın toxunmasından, onların qoxusundan, təmasından diskomfort olurlar və xüsusilə fiziki təması sevmirlər. Fərqi yoxdur ki, bu onların anasıdır, yoxsa atasıdır. Bu ana üçün böyük bir işgəncədir. Övladına toxuna bilmirsən, onu qucaqlaya bilmirsən, yalnız qıraqdan baxırsan. Sanki elə bir yad uşağa baxan kimi. Yalnız axşam-axşama, yəni yatanda mən onu qucaqlayıb öpə bilirdim. Gündüzlər amma toxunmurdum, dəymirdim. Bir gecə yenə iniş etmək istəyəndə həmən gecə möcüzə baş verdi. Görmə əngəlli uşaqlar, əl əbasında olan uşaqlara insanlar çox fərqli yanaşırlar.
onlara qayğıkeşlə, sevgilə baxırlar. Amma Riyad kimi fərqli uşaqlar isə ərköyün kimi, xəstə kimi öz uşaqlarını qırağa çəkirlər. İcazə vermirlər ki, olan uşaqları Riyad kimi fərqli uşaqlarla oynasınlar. Yəqin ki, onlar bunları bilmədən eləyirlər. Amma bunları görmək mənim üçün çox ağır gəlir. Övladə artist olan anaları. Mən həqiqətən də sonu bilinməyən savaşın döyüşçüləri hesab edirəm. Təbii ki, Riyad ilk gündən yəni yaşlılarla fərqlənirdi. Diaqnozuna görə digər uşaqlardan fərqlənirdi. Məhz ona görə ki, bu uşağın yəni rəngli karandaşlara, hətta boyalara belə, fırçaya belə, karandaşa belə çox böyük marağını müşahidə elədik. Və ilk günlər biz onu foyədə belə bir qələmi götürərək kağızın üzərində cızma qara eləməsini və yaxud da dərs müddətində cızma qara eləməsini biz mütəxəssisi ilə mütəmadi müzakirələr eləyirdik. Və ana da bildirdi ki, bəli, evdə də marağı yaranıbdır. Marağı artıbdı və yavaş-yavaş biz deyək ki, tez-tez müşahidə olunmayan və hətta dünyada belə çox az rast gəlinən bir autizm spektrli uşağın rəsmə marağını Riyadda kəşf elədik və rəsm dərslərinə yönləndirdik. Təbii ki, Riyad 7-8 yaşlarında rəsm dərslərinə gəldi. Karandaşla çəkməyi bilirdi, amma boyalarla, rənglərlə istifadə etməyi bilmirdi. Mən ondan sulu boyayla çəkməyi başladıq. Daha sonra yağlı boyaya keçdik. Rəngləri çox yaxşı tanıyır, amma istifadə edə bilmirdi. Biz onunla rənglərdən istifadə etməyi öyrəndik. Mən rəsm çəkərkən, mənim ətrafımda heç kəs olmur. Bəlkə də olur, amma mən görmürəm və eşitmirəm. Mənim gördüyüm yalnız qarşımdakı malbert və öz qaranlıq dünyamdır. Bu rəngsiz dünyamı rəyləyən boyalar və fırça. Bir də ki, əlbəttə anam. Anam burada da mənimlədir. Riyad. Bizdə hər şey alınacaq. Çünki mən ancaq onu öz dünyama buraxmışdım. O isə addım addım məni bu dünyamdan çəkib çıxartdı. Hər insanı dünyaya anası gətirir. Mənim anamsa bunu iki dəfə etdi.